Şəhərin nə olduğunu indi hamımız yaxşı bilirik. Həm də onu bilirik ki, şəhərin səs-küyü, daim hərəkətli olması, rəngarəngliyi, bir sözlə şəhər mühiti hər birimiz, xüsusilə gənclər üçün olduqca cəlbedicidir. Hərdən zamanı qabaqlayan, bir çox hallarda isə zamanın gerisində qalan şəhərlər böyüklüyü ilə öyünüb, əzəməti ilə meydan oxuyur sanki bizə. Bu əzəməti qoruyub saxlamağın isə bir bəlli yolu var. Şəhərimizin sıxılmaması, şəhər sakinlərinin isə usanmaması üçün şəhər mobilliyinin tətbiq edilməsi ən sadə, ən effektiv yoldur. Hərəkətin, prioritetlər nəzərə alınmaqla hər kəs üçün əl çatan, iqtisadi baxımdan səmərəli, təhlükəsiz və ekoloji təmiz olması şəhər mobilliyinin başlıca prinsipləridir. Piramidadan da göründüyü kimi, hərəkət üstünlüyü əvvəlcə piyadalara, daha sonra isə ardıcıllıqla ictimai nəqliyyat və velosipedlərə, şəhər logistikasına və nəhayət şəxsi nəqliyyat vasitələrinə verilir. Məhz bu prinsiplər əsasında dayanıqlı şəhər mobilliyini təmin etmək mümkündür. Sevindirici haldır ki, son illər icra edilən infrastruktur layihələrində xüsusilə piyadalar nəzərə alınır, velosiped yolları salınır, ictimai nəqliyyat üçün lazımi şərait yaradılır. İqtisadi inkişafın əksər sahələrə müsbət təsir olsa da, bu halın şəhərlərin dözülməz sıxlığına gətirib çıxardığını təəssüflə qeyd etmək lazımdır. Artıq bütün dünyada vəziyyətdən çıxış yolu kimi həm də ağıllı şəhərlərin layihələndirilməsinə start verilib ki, burada da məhz əsas məqsəd davamlı hərəkətin təmin edilməsinə köklənib. Dayanıqlı şəhər mobilliyindən danışırıqsa, multimodal, hər kəs üçün əlverişli, keçid imkanları yaradan küçələrin qurulmasına da toxunmaq vacibdir. Təsvirdən göründüyü kimi, burada da prioritet piyadalar hesab edilir. Küçə elə layihələndirilmişdi ki, bütün hərəkət iştirakçıları bərabər səviyyədə faydalana bilir. Bəli, mobillik eyni zamanda bərabərliyi də təcəssüm edir. Dayanıqlı şəhər mobilliyinin təşviqində gənclərin iştirakının vacibliyi hər kəs üçün bəllidir. Odur ki, biz ətrafımızdakı dostlara müvafiq çağırışlar etməklə hərəkət zamanı qarşılıqlı hörmət, hamının bildiyi sadə qaydalara əməl olunması, zərurət yoxdursa fərdi nəqliyyat vasitələrindən imtina kimi mobilliyin ilkin şərtlərini təmin edə bilərik. Əziz dostlar, gəlin gözəlliyi maşınların altında qalan şəhərimizi birlikdə xilas edək. Öz sağlamlığımız, firavan yaşayışımız üçün, sabahımızın tıxacılarda bu günümüz kimi məhv olmaması üçün özümüzə bu yaxşılığı edək.